sallallahu aleyhi ve alihi ve sellem ve ala ehli beytihi tayyibin tahirin el ma'sumin el muntecebin el muntakabin ve la'natullahi ala a'daihim ecmein min el ana ila kıyami yevmiddin amma ba'd فبسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا حافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وَتُمَتَّعْهُ فِيهَا تَوِيلًا السلام عليكم ورحمة الله وبركاته اللهم لعن قاتلي فاطمة الزهراء سلام الله عليها Bu mezhebin, imametin, risaletin, vilayetin şehidesi Hazreti Fatime-i Zehra salamullahi aleyhanın sağalmayan, aradan gitmeyen, yaralı gem gusseli, şehadetiyle alakadar, başta Veli-i Asr, Hazreti Bekiyyetullahil A'zeme, anasının musibetinde başsağlığı arz edirik. Ve saniyen, bütün müminlere, Bu günden alakadar ve Eyyam-ı Fatimiyye ile alakadar günlerde, hüzünlü günlerde başsağlığı arz edirik. Allah Tebareke ve Teala bizi Hz. Fatime-i Zehra salamullahi aleyhadan dünya ve ahiret ayrı salmasın. Amin. Düştü yadıma koyduğum Hz. İsa aleyhissalatu vesselam Əzəmətli kişilərdən, şəxsiyyətlərdən biridir və onun vəsfini ən gözəl şəkildə Mütəal Allah özü edib Qur'anında Ulul əzm olduğunu bildirir, ölü diriltməyindən danışır. Can verə bilmək qüdrətinə sahib olduğunu bildirir, ruh verə bilməyindən danışır. Karın qulağın, körün gözün Lalın dilin açır, taun, veba ve diğer hastalıklara şefa edir. Bu hemen Hazreti İsa'dır ki o kadar megamı ve celalı var. Ama bununla yanaşı, bu o kişidir ki imamı zamanın arkasında diyanıp ona iktida eleyecek. Bu kadar izzet ve celal olsa da, hakkı budur ki gerek o imamı zamanın arkasında dayansın. İmamı zamana iktida eylesin. İndi Allah belə bir kişinin, yəni Həzrəti İsa'nın barəsində buyurur ki, İsa'nın üzüstəm anası barəsində buyurur ki, Vəzkur fil kitabı Məryəm, kitabda Məryəmi yada sal, xatırla, Məryəmi unutma, Məryəm böyük şəxsiyyətdir, onu yaddan çıxartma. Bu Məryəm o kəsdir ki, onun oğlu, İmam-ı zamana iktida edecek. İmam-ı zamana iktida edecek şəxsin anası haqqında Allah deyirsə ki, Məryəmi yaddan çıxartma, anasını yaddan çıxartma. Gör İmam-ı zamanın öz anası barədə Allahın bəyanı nə qədər əzəmətlidir və diqqəti nə qədər yuxarıdır. Xudavəndi mütəal, Qədir surəsində buyurur: İnna anzalnahu fi Bismillahir-Rahmanir-Rahim. İnna anzalnahu fi Leylatil-Qadr. Biz onu Qədir gecəsi nazil elədik. Və ma adrau kema Leylatul-Qadr. Və sən nə bilirsən, nə dərk edirsən? Qədir gecəsi nədir? Leylatul-Qadr xeyrun min 1000 şəhr. Qədir gecəsi 1000 aydan üstündür. Quran üçün bir baxışdan iki cür təfsir var. Birinə zahiri təfsir deyərlər. Mülki, birinə batini təfsir deyərlər, mələkuti. Çünki Quranın bir zahiri var, bir də batini var. Qədir surəsinin zahiri təfsiri elə həmin o Qədir gecəsidir ki, siz möhtərəmlər bilirsiniz,
ki Allah təbarəkə və təala Qədir gecəsi Qur'an-ı Kerimin nazil edib, mübarək ayın mübarək bir, ən mübarək bir gecəsidir. Lakin bu surədə qərar tutmuş Qədir gecəsinin batini mənası var. Batini mənası, bilirsiniz, Qur'anın batini var, 70 batini var hər ayənin. Batini mənası, Qədir gecəsinin batini mənası Fatimə-i Zəhra salamullahi əleyhadır. İmam Sadiq aleyhissalatu vesselam buyurur ki, İnna enzennahu fi leylatil qadri şerh edəndə deyir ki, El-leylatu Fatime. Leyla o gecə Fatimədir. Qadir isə, El-qadri Allah. Qadir isə Allahdır. Leylatul qadir, yəni Fatimətullah, Allahın Fatiməsi. Leylatul qadir, yəni Leylatul Fatimətullah. Həzrəti Mütəal Allahın Fatiməsi. Mənası budur ki, Fatimə-i Zəhra salamullah əleyha yalnız və yalnız Allaha məxsusdur. Gərək yalnız və yalnız Allah təbarəkə və təala Fatimə-i Zəhranı tanıttırsın. Ki o tanıttırar, onu tanıttırsa. Ağlın heç cürə yol tapa bilmədiyi bir məqamdır. Və ma utitum minəl elmi illa qəlilən. Sizə elmdən çox az bir şey verilib. Yəni siz əzəmətli elm mərkəzlərin, dəryaların, mənbələrin tanıya bilməzsiniz, dərk eləyə bilməzsiniz. Qədir gecəsi ilə Həzrəti Zəhra salamullahi əleyhanın arasında olan oxşarlıqlara bir baxaq. Təbii ki, hədislərə əsasən. Bir, Qədir gecəsinin dəyəri, qiyməti insanlara məçhuldur, naməlumdur. Bilmir insanlar Qədir gecəsinin nə qədər dəyəri var. Hanım Fatimə-i Zəhra salamullahi əleyhanın da dəyəri insanlara naməlumdur, məchuldur. Nəinki bu dünyada, heç ahirətdə də Hanım Fatimə-i Zəhra salamullahi əleyhanı olduğu kimi heç kim tanıya bilməyəcək. Fəqət Allah, Rəsulu və Əimmə əleyhimussalam bildilər Həzrəti Fatimə-i Zəhra salamullahi əleyha kimdir və nə boyda əzəmətə sahibdir. Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, Lovkanəl husnu şəxsən, əgər bütün gözəlliklər husnun qabağında əliflam əliflamı istiğraqdır. Yəni, bütün gözəlliklər. Lovkanəl husnu şəxsən, bütün gözəlliklər adama çevrilsə, şəxs olsa, ləkanə Fatimə, olar Fatimə. Bəlkə hiyə əzəm, o daha əzəmətlidir. O ondan daha əzəmətlidir. Əvalimul Ulum, cild 11, səhifə 127. Burada Peyğəmbər bütün gözəllikləri qəsd edib, nəinki hansısa bir zamana məxsus olan gözəlliklərdən danışıb, bütün zamanlara məxsus olan gözəlliklərdən danışıb, bütün varlıq aləmində olan gözəlliklər, hətta o əzəmətli peyğəmbərlər, peyğəmbərdə olan gözəlliklərin hamısı belə, yığılıb hamısı bir dənə adam olsa olar Fatimə. Bununla da kifayətlənmir peyğəmbər. Buyurur ki, bundan da, bəlkə ondan da əzəmətlidir. Yəni, bütün gözəlliklər Cəbrailindən başlamış, Həzrəti Peyğəmbərində xitam tapmış, bütün ən gözəlliklər və bütün ən gözəl varlıqlarda olan gözəlliklərin hamısı bir yerə yığılsa olar Fatimə-i Zəhra salamullahi əleyha. İdrakə baxın da olar burada. Buradan daha aydın olan budur ki, qədri tanınmaz bir dənə vücuddur Həzrəti Fatimə-i Zəhra salamullahi əleyha. Birinci oxşarlıq budur. Getməsində fikrin, diqqətli olaq. İkinci oxşarlıq. Qədir gecəsi bütün aylardan üstündür. İlin ən şərafətli ayının ən şərafətli gecəsidir Qədir gecəsi. Xanım Fatimə də bütün peyğəmbərlər və Allaha ən yaxın olan mələklərdən üstündür. İmam Sadiq əleyhissalatu vesselam buyurur ki, xeyrun min əlfi şəhri təfsir edəndə o min aydan üstündür. Buyurur bu min aydan üstündür deyəndə deyir ki, Fatimə də min möminlən üstündür. Min mömin nə zərbə gəldi elə 5-6 məclis sizdən olsa min düzələr burada. Min nə gəlir zeynivə? Min İbrahim yəni. Min Cəbrail yəni. Min Mikail yəni. Min beləsindən üstündür. Min mömindən üstündür. Fatimə-i Zəhra İmam Həsəndən üstündür. Heç kim İmam Həsəndən üstün deyil. Fatimə-i Zəhra İmam Həsəndən üstündür.
İmam Hüseyn'den üstündür. Fatime-i Zehra Beqiyyetullah Hazreti Mehdi sahibe zamandan. Üstündür. Bunların hamısından üstündür. Hazreti Mehdi zuhur eləyəndə kürəyin Kəbəyə çökəyib qışqıracaq Ənə bin Fatimətə Zəhra. Mən Fatime-i Zəhranın oğluyam deyəcək. Öz vəsiqəsini belə təqdim eləyəcək. Üçüncü oxşarlıq, Qədir gecəsində olunan ibadət min aydan üstündür. Düzdür. Hazreti Zəhranı sevmək də min ayda olunan min ibadətdən üstündür. Hazreti Fatime-i Zəhranı təkcə sevmək. Belədir ha? Hədis bu cürdür ki, bütün günahlar yığışsa, ya Əli, sənə düşmən olmaq günahından böyük ola bilməz. Bütün savablar yığışsa, səni sevmək savabından böyük ola bilməz. Eyni nurdular. Hətta o ibadət eləyən ki, onun qəlbində Fatimə-i Zəhra salamullahi əleyhanın sevgisi yoxdur, min il həccə getsin, min il namaz qılsın, min il oruç tutsun. Heç dəyəri yoxdur, heç qiyməti yoxdur. İmam Sadiq əleyhissalam buyurur ki, İnnəllaha ta'ala əmhərə Fatimə rub'ət dünya. Allah dünyanın dörddə birini elədi Fatimə-i Zəhra salamullahi əleyhanın mehriyəsi. Sonra və əmhərə həl cənnət. Cənnətin hamısını elədi Fatimə-i Zəhranın mehriyəsi. Sən cənnətə gedə bilərsən Fatimə-i Zəhranı sevməsən. Mehriyəsi də onun. Və nərə. Bütün cəhənnəmi Fatimə-i Zəhra salamullahi əleyhanın mehriyəsi elədi. Tudxilu əda əhənnar. Düşmənləri girəcək oda. Və tudxilu ovliya əhəl cənnə. Cənnətə də daxil olacaq. Dostlar, ustadımız bizim danışmışdı, keçən il idi, açan idi, mövlud idi, hədisini ərz eləmişdi hüzurumuza ki, cəhənnəmdə bir dənə qapı var, bu qapının adı Fatimədir. Gəlib deyəcək qapının ağzında, deyəcək, məni tanıqdır bu cəmat. Allah deyəcək, necə tanıqdırmağımı istəyirsən? Deyəcək, mənim şiyələrimi qoyma girsin bura, məni istəyənləri qoyma girsin bura. وَهِيَ السِّدِّيقَةُ الْكُبْرَى O ən böyük düz danışandır. Ondan böyük düz danışan yoxdur. وَعَلَى مَعْرِفَتِهَا دَوْرَةِ الْقُرُونِ الْاُوَلِ Hətta əvvəlki, əvvəllərdə, əsrlərdə olanlar belə onu tanımaqla vəzifələnmişdilər. Əvvəldəkilər. Bu bir mövzudur, ha? Mən Ziyarət-i Camiyyə Kəbirənin şərhində danışmışam, axtarsız taparsız. Var. Bu bir mövzudur. Əvvəldəkilərin də vəzifəsi onu tanımaq idi. Necə Əli əleyhissalamı tanımaq idi? Bütün peyğəmbərlərin vəzifəsi buydu. Əli əleyhissalamı hamıya tanıtdırmalıydı o qövümlərə. Tanıtdırmalıydılar. Niyə? Çünki Allah buyurub ki, insanların hamısı Əliyini sevsələr, sevsəydilər, mən cəhənnəmi yaratmayacaqdım. Əli əleyhissalamı tanımasaydılar, necə sevərdilər? Bütün qövümlərə tanıtdırmışdı. Dördüncü oxşarlıq, Qədir gecəsi bütün peyğəmbərlərin və Allah dostlarının meyracıdır. Həmçinin xanım Fatimə salamullahi əleyha da bütün peyğəmbərlərin peyğəmbərliyinin kamillikidir, meyracıdır, zirvəsidir. Bax, hədis buyurur peyğəmbər. Ma təkamələtin nübüvvətü li nəbiyyin hətta əqarrə bi fəbliha. Heç bir peyğəmbərin peyğəmbərliyi kamilləşmədi Fatimə-i Zəhranın fəzilətlərin iqrar etməyənə qədər. Hamısını Allah onun adını dezdirdi, onu qəbul elədilər, onun fəzilətlərini anladılar, iqrar elədilər ki, bu belə qadındır, sonra Allah onları peyğəmbər elədi. Görsən, peyğəmbərlərin meyracı, kamilliyi Həzrəti Fatimə salamullah əleyhə ilə baş tutur. Beşinci oxşarlıq. Qədir gecəsi, biz öz dilimizə tərcümə eləyəndə tutum kimi tərcümə eləyirik. Ola bilər, biraz qüsur var sözdə. Zərfiyyət deyərlər buna. Diqqət elə. Qədir gecəsi Allahın vəhilərinin, Qur'an ayələrinin nazil olduğu tutumdur Qədir gecəsi.
zərfiyyətdir. Qədir gecəsində Allahın ayələri nazil olub, hamısı bir dəfəlik, hamısı bir dəfəyə. Sonra istəsə nazil olub, amma bir dəfə küllən nazil olub. Xanım Fatimənin də vücudu imamətin və digər suhufun, səhifələrin, müsəfin nazil olduğu zərfiyyətdir, tutumdur. Bax, Fatimə-i Zəhraya da səhifə nazil olub, kitab nazil olub ki, ona səhifə deyirlər. Quran da nazil olub. Quran Qədir gecəsinə nazil olub. Suhuf-ı Fatimiyyə xanım Fatimənin vücuduna nazil olub. Həmin müsəfə Suhuf-ı Fatimiyyə deyirlər. Necə səhifələrdir o səhifələr? Bir dənə baxaq. Əbu Bəsir nəql edir ki, İmam Sadiq belə buyurdu. İnnə indənə ləmushaf Fatimə. Bizim yanımızdadır Fatimənin müsəfi. Qalə qultu və ma mushaf Fatimə. Dedim ki, Fatimənin müsəfi nə deməkdir? Qalə mushaf fihi mislu Qur'anikum haza səlasu mərrat. O sizin Qur'anınızın üç mislində olan bir kitabdır. Səhifələrdir. Vücuda nazil olub, ha. Vəllah, ma fihi min Qur'anikum harfun. Sizin Qur'anınızdan onun içində bir dənə hərf və ya kəlmə belə yoxdur. Vahid, bir dənə də. İnnəmə huvə şeyun, o bir şeydir ki, əmlə əhəllah və oha ileyha. Allah özü imla edib və özü vəhy edib onun vücuduna. Həzrəti Fatimənin vücuduna vəhy edib Allah təbarək və təala. Qur'anın zərfiyyəti Qədir gecəsi, mushafın zərfiyyəti Fatimədir. Tutumu ona nazil olub. Altıncı oxşarlıq, bir salavat deyin Peyğəmbərə qulaq asın. Allah salli ala Muhammed va Altıncı oxşarlıq Qədir gecəsi ilə Həzrəti Zəhra salamullah. Oxşarlıq deyir, amma hansı yuxarıdır? Məlumdur da. Oxşarlıq aləmin müqəddəratı və varlığın həqiqətləri Qədir gecəsi nazil olur. Həzrəti Bəqiyyətullah da o nazil olmuş müqəddərata möhür vurur. Ki, odur o gün. Rəvayətlərdən mövcuddur. Bütün müqəddərat isə ilk olaraq Əhl-i Beytə nazil olur. Birinci Əhl-i Beytə nazil olur. Həzrəti Fatimə salamullahi əleyhəyə nazil olur. İradətür Rəbb fi məqadiri umurihi. Allah bütün işlərinin təqdirini iradə etdikdə təhbitu ileykum. O sizə enir, Əhl-i Beytə deyirsən. İmam Hüseynin mütləqə ziyarətnaməsinin cümləsidir. Və təsturu min buyudikum. Sizin evinizdən sonra çıxır o qərarlar. İlk sizə enir. Yeddinci oxşarlıq. Qədir gecəsi haqqında Allah buyurur ki, fiha yufraqu kullu əmrin həkim. Həmin gecə bütün əmrlər hikmət əsasında bir-birindən ayrılır, ayırd edilir. Həmçinin xanım Fatimə də haqla batili ayırd eləyəndir. Onun qəzəbli olduğu nahaqdır, onun razı qaldığı haqdır. Yəğzəb li qəzəbiha, Peyğəmbər buyurur da, yərza li rizaha. Allah onun qəzəbli olduğuna qəzəblidir, onun razı qaldığına razıdır, razıdır. Meyyar oldu Həzrəti Fatimə. 8-ci oxşarlıq. Qədir gecəsi il ərzində məxfi bir gecədir. İki aləmin seyyidəsinin də qəbri məxfidir. Onun da qəbri məxfidir. Ən Əbi Həmzə, ən Əbihi qalə səəltu Əba Əbdillah. İmam Sadiqdəndir, soruşdum Əbu Həmzə deyir. Ləyyi illətin dufinət Fatimə billeyil. Hansı səbəbə görə Həzrəti Fatimə gecə dəfn olundu? Vələm tudfən bin nəhar. Niyə gündüz dəfn olunmadı? Qalə dedi, li ənnəha ovsət. Çünki belə vəsiyyət elədi. Ən la yüsəlliyə əleyhə ərrəculan. O iki kişi ona namaz qılmasın deyə. İləl-ü şəraya cild bir səhifə yüzəşdirilmiş. Ki, başqa sənədləri də var. Bizlər varlıq aləminin ömrü qədər ömr eləsək, günün əvvəlindən, yəni gün aləmin birinci günü başlayanan qiyamətə qədər, axırıncı günə qədər Həzrəti Fatiməni öyrənmək istəsək, qurtarmayacaq. Dərk olunmazdır. İmam deyir, bütün əllər
Necə əllər, filosof əllər, ağıllı əllər, həkimlər, nə bilim, ədiblər, şairlər, ən dərinliyə elmi getmişlər, hamı əl-ələ verib, nəinki bizi tanıya bilməzlər. Birinci sayısız hesabsız fəzilətimiz var, sayı qutala bilməzlər heç kim. İndi sayı qutala bilməyənin bir dənəsini çıxartsınlar içindən, bir giləsini dərk edə bilməzlər. Hamısı əl-ələ versələr, ha. Bir dənəsini, bir dənə ya, sayı qutala bilməyən fəzilətlərin bir dənəsini. Bir dənə cümlə işlədirəm, bilin, həqiqət elə budur və bundan başqa bir şey deyil, yaxşı eşitginən. Bax, hamımız şiyyəsiz, maşallah və mərifətiniz də var, xəbərdar adam varsınız. İmam Sadiq əleyhissalam iki rükət namazını bütün peyğəmbərlərin arasında, birinci sual, bölüşdürsə, çatar çatmaz? Çatar, hamısına çatar, iki rükət namazını. Bu bir. İkincisi, hamısı ona iftihar edər etməz? Edər. Üçüncüsü, həmin o bölüşdürülmüş namazla onlar kamilliyə qalxar qalxmaz? Qalxarlar. Hamısı ha. 123.999 namısı. İndi bu İmam Sadiq buyurur ki, təsbihu Fatimə, Fatimə-i Zəhranın zikri, fi kulli yevmin, bütün günlərdə, fi duburi kulli səlat, bütün namazların ardıca, əhəbbu iləyyə, mən üçün sevimlidir, min səlati əlf rükətin fi kulli yevmin. Gün ərzində qıldığım 1000 rükətdən artıqdır mən üçün. Fatimə-i Zəhra salamullah ləhanın zikri. Varlıq aləminin birinci kişisinin Allah tərəfindən hədiyyə olunduğu şeydir təsbih-i Fatimə, xanım Fatiməyə. Nə olmalıdır ki? Necə olmalıdır ki? Ondan qiymətli şey olsaydı, ona hədiyyə eləyərdi. Kimdir bu xanım ki, onun təkcə təsbihinin bu qədər əzəməti var? Təsbihinin bu qədər əzəməti var. İstəyirsən fəzilətlərindən bir dənəsini başa düşəsən, bir dənə təsbihinin bu qədər fəziləti var, məqamı var. İmam Sadiq buyurur ki, Ya Əbə Harun, İnna nə'mur sibyanəna bi təsbihi Fatimə. Biz uşaqlarımıza əmr edirik Fatimə-i Zəhranın zikrindir. İmam Sadiqdir. Kəma nə'muruhum biz salat. İndi sözə bax. Namazı necə dəpişiririk, elə əmr edirik. Namazı necə deyirik, qıl uşaqlarımıza. Necə öyrədirik, namaz qılan olmalısınız. Elə də öyrədirik, Fatimə-i Zəhra zikri deyən olmalısınız. Fə əlzimhu, Əbu Haruna deyir. Sən də onu həmişə elə. فَإِنَّهُ لَمْ يُلْزِمْهُ عَبْدٌ فَشَقِيَ Kim bu zikri daim desə, heç vaxt bədbəxt olmayacaq. Həmişə desə. Mütəal Allah, Loğman surəsinin 27-ci ayəsində buyurur. Və əgər yer üzündəki ağaclar qələm olsaydı və dəryaya, yəni mürəkkəbdə dərya olsaydı, o dəryaya da 7 dərya qoşulsaydı, yenə də Allahın kəlmələri tükənməzdi. Ayəni eşitdin. Bütün ağaclar qələm, dəryalar mürəkkəb, o dəryalara da 7 dənə də dərya, yəni okyanlara, 7 dənə də okyan, hamısı məcbuəsi ilə bir yerdə əlavə olunsa, Allahın kəlmələrini yazıb qurtara bilməzlər. İmam Hadi nə deyir? İmam Hadi əleyhissalam, biz təfsirimizi imamımızdan alırıq, belə öyrənmişik, belə də düz olduğunu bilirik. Nəhnu kəlimatul lati, biz həmin kəlmələrik. La tudur ki fəzailuha. O fəzilətlər dərk olunmaz. Və la tustuqsa, sayılmaz. Sayılmaz, sayıla bilməz, saya bilməzsiniz. Yəni o dəryalar qutarar, dəryalar quruyar, bizim fəzilətlərimiz qutarmaz. O qədər çoxdur. Deyir, gördüm məğriblə məşriqin arasında. Peyğəmbər deyir, bu məğrib dünyanın məğribi ilə məşriqi deyil, varlıq aləminin məğribi ilə məşriqinin arasında, varlıq aləminin. Qallaktika deyim, bundan da ötəsi deyim, nə deyim? Məğriblə məşriqin arasında gördüm kahrivan gedir, üstündə ərşə qədər ucalmış səhifələr. Dedim, Cəbrail bu nədir? Dedi, əmin oğlu Əlinin fəzilətləridir.
Mərhum Əllamə Məclisi Biharul Ənvarda Uyunul Mucizatdan nəql edir ki, bu hədisi nəql edir Salman Ənvardan. Gör nə gözəl hədisdir. Və qalə uxbiru ki, əcəbən, Ənvar Salmana deyir. Sənə təəccüblü bir dənə bir şey danışam. Ənvar Salmana deyir. Qultu hədisdir ya Ənvar. Dedim danış. Qala na'am şəhiddu Ali ibn Abi Talib. Bir dəfə gördüm əleyhissalam. Və qad vələcə alə Fatimə aleyhissalam. Getdi Həzrəti Fatimə Zəhranın yanına. Fələmmə əbsərdu bihi. Nadı. Gördüm ki, xanım Zəhra da əleyhissalam gördü, dedi, nadəti çağırdı, dedi, odunu, mənə yaxın gəl. Həzrət əleyhissalam yaxınlaşdı, dedi, xanım Zəhra dedi, dedi, li uhaddisukə bima kan və ma bima huvə kain və bima ləm yakun ilə yomil qiyamə. İstəyirsən sənə xəbər verim. Keçmişdə nələr olub, nələr olur və qiyamətə qədər nələr olacağın hamısını sənə xəbər verim. Hinə təqumus sa'ə qalə əmmar fərəəytu əmir əl-mümini yərcə əl-qəhqəli. Deyir, gördüm Ali aleyhisselam, qalxdı ayağa, qəhqəli köksü püskürən halda. Köksü püskürən halda ki, nələr danışır Həzrəti Zəhra ona gör. Fərəcətu birucuhi, o çıxdı Fatimə Zəhra salamla ilhan yandı, mən də oyuna bir yerdə çıxdım. İzdəxələ ələn nəbi, gəldi Peyğəmbərin yanına. Fəqalə ləhu udunu ya Əbəl Həsən, gəl, yaxın gəl mənə. Ya Əmir Əl-Müminin, ey Əleyhisselam. Fədəna, Əleyhisselam yaxınlaşdı. Fələmmə itməənnə bihil məclis. Yerində sakit oturdu. Yerini sakitcə oturdu Peyğəmbərin qabağında. Qalə ləhu, tuhaddisuni əm uhaddisuk. Sən danışırsan, mən danışım. Yəni, evdə nə oldu, sən danışırsan, mən danışım. Qalə əl-hədis minkə əhsən, ya Rəsulallah. Söz sənin ağzından daha gözəldir, ay Allahın Rəsulu. Fəqalə, kəənni bik, mən görürəm, belə bilirəm. Və qəd dəxəltə ələ Fatimə, daxil oldum Fatimənin yanına. Və qalət ləkə keytə keytə. Dedi sənə o şeyləri ki, dedi. Kinayə ilə. Fərəcətə, sən də qayıtdın, gəldin bura, ya Əli. Fəqalə Əli əleyhissalam, nuru Fatimə min nurina, Fatimənin nuru bizim nurumuzdandır. Fəqalə Əli əleyhissalam, Əvəla tə'ləm, məgər bilmirsən mi? Fəsəcədə Aliyyün aleyhissalam. Eşdən kimi səcdəyə düşdü. Şükrən lillahi ta'ala. Allaha şükr edir. Qalə Əmmar. Əmmar deyir. Fəxərəcə əmirul müminin və xərəcdü bi xurucihi. Əleyhissalam çıxdı Peyğəmbərin yanından. Mən də onunla bir yerdə çıxdım. Fəvələcə ələ Fatimə. Gəldi Fatimənin yanına. Və vələcdü mə'əh. Mən də gəldim. Fəqalət kəənnəkə rəcaətə ilə əbi fəəxbərtəhu bimə qultuhu lək. Dedi ki, getdim mən deyənləri babama, atama xəbər verdin. Qalə kanə kədalik ya Fatimə. Düzdürsən elə elədim, getdim, danışdım Həzrətə. Fəqalət, xanım dedi, İ'ləm ya Əbəl Həsən, bil, ya Əli, ənnəllaha ta'ala xələqə nuri, Allah mənim nurumu yaradanda və kanə yusəbbihullah. Allaha təsbih edirdi mənim nurum. Cəllə cəlalı. Sümmə u'dəəhu şəcərətən min şəcəril cənnət. Sonra mənim nurumu Allah apardı cənnətdə bir ağacın içinə qoydu. Fəəbafə, bilirsiniz də ağacansıdır. Fəəbafət fələmmə dəxələ əbil cənnə. Elə ki, atam cənnətə daxil oldu. Ovhəllah ta'ala iləyi ilhamən. Atama Allah ilham elədi. İqtətifissəmrətə min tilkə şəcərə. Həmin ağacdakı meyvəni dər. Atam dərdi. Fəfəələ elədi, yedi. Fəovdəni Allah subhanə sülbə əbi. Elə, mən danışıram, elə siz də eşidirsiniz rahat. Peyğəmbər Əkrəm həmən o alma, meyvəni dərdi ki, alma deyirlər. Əlaqül hal meyvə deyək. O meyvənin içindən bir nur çıxdı. O boyda Peyğəmbər, əzəmətli Peyğəmbər, özünün də əzəmətli nuru olmasına baxmayaraq, o nurun qabağında tab gətirmədi. Qəş elədi Peyğəmbər, yıxıldı yerə.
Peygamber yıxıldı yerə, ha, həmən nurun qabağında. Necə ki xanım Zəhranın nurunu ilk dəfə yaradanda mələklər tab gətirə bilmədilər. Xərrət sacidədən hamısı xar vəziyyətdə üzü üstə düşdülər səcdəyə. Sonra dedilər ilahi bu nə nurdu? Dedim mənim kənizim Zəhranın nurdu. Həzrəti Zəhranın adı var ha, Zəhra adı. Onun nə qədər mənası var? Biri budur. Həmən o nur. Biri budur mehrabda diyanırdı. Onun nuru bütün İnşallah yenə də qismət olsa, ki bilmirəm olacaq, olmayacaq, yenə də qismət olsa adlarının bir başqa tərəfi ilə danışarıq. Çünki ad, ad ki verilib, Allah tərəfindən verilibsə, ad özü bilin ünvanda, adres də onu tanımaqdan ötürü. Bir dənə yazıq, bir dənə fikir verin bu sözümə. Ad ki Allah tərəfindən verilib, Allah tərəfindən verilib. Demək, Allah tərəfindən verilibsə, o ad ona uyğunlaşdırılıb verilib. Çəkisinə uyğun verilib. Və ad özü artıq adresə çevrilə bilər onu tanımaqdan ötürü. İstəyirsən onu biraz tanıyasan, adına, adı haqqında fikirləş, adı haqqında olan məlumatları əldə elə, görəcəksən nə var, nə yox. Mehrabda deyir, dayanır, nuru dünya göstərə bilmir. Dünya surət dünyasıdır, sirət dünyasıdır. Sirət qalıb axirətə. Mələkutu göstərə bilmir dünya. Heç kim görmür. Deyir, dayanır mehraba, Zəhra adlanmasının başqa bir səbəbi. Dayanır mehraba, mehrabda namaz qılır, amma nuru ulduzları işıqlandırır. Ulduzu işıqlandırır, ay qardaş. Ulduza nur verir, ulduz zatən işıqlıdır. Ulduz zatən nurdu başdan ayağa, amma nuru ulduzun ziyasını artırır. Qəbul eləməməyə nə var bəyən burada? Allahın nurudur axı. Allahın nurudur. Xələqtu min nuri azəməti. Hədis belədir. Əzəmətli nurumdan yaratmışam, deyir. Hovra-u insiyyə. İnsan sur, başqa sözə keçdi mi? İnsan surətində olan huridir o. Ona görə insan surəsində Allah xanım Fatimə-i Zəhradan danışır deyənə, İnsan surətində Allah cənnətdə olan hər şey haqqında danışır, bir dənə hurilərdən danışmır. Niyə? Çünki Fatimə-i Zəhradan danışan yerdə Allah həya edir huri adı çəkməyə. Fatimə-i Zəhra var orada. İnsan surəsi. Qılmanlardan danışır, müttəkələrdən danışır, nə bilim, meyvələrdən, səlsəbildən, zəncəbildən, təslimdən, bulaqlardan, hər şeydən danışır. Hurilərdən danışmır. Niyə? Çünki Fatimə-i Zəhranın adı keçir. Zikri keçir o surədə. Fatimə olan yerdə Allah huridən danışmaz. Li hormətil bətul. Alusi deyib. Alusi deyib ki, orada ona görədir hurilərdən danışmır. Li hormətil bətul. Bətulun hörmətinə. Bətuldan danışı bax orada. Yutaibunə ta'am alə hubbihi miskinən və yetimən və əsirə. Özü acılı ola verdiyi öz yeməyini yetimə miskinə əsirə. Kim? Fatimə-i Zəhra da orada dağı. Bir Fatimə-i Zəhradır da. Ona görə salamlar. Allah deyir, huridən danışmır. Nəysə, hədisə qaydaq. Sümmə ovda əni Xədicə. Sonra Allah həmən o nuru qərarlaşdırdı. Həzrəti Xədicə salamullah əleyhada. Deyir ki, bakilə olmayıb, ondan qabaq əri olub. Utanmaz, utanmaz. Necə keçirdiblər? Deyir, 40 yaşı var idi Peyğəmbərlə evlənəndə. 2 dəfə ərə getmişdi. O birisinin xüsusiyyətlərini yazır buna. Bizimki də heç araşdırmaz, elə danışar. Gör Allah hansı nuru qərarlaşdırır onun bətinində. Xədicə binti Xubeylid. Fəvədəətni mənə hamilə. Anam mənə hamilə qaldı. Və ənə min zalikən nur. Mən də o nurdanam ki, siz yaranmışsınız. Ha. Onun da bir bəhsi var da. O ki, nurdan xanım Fatimə yaranıb. Ələmü mə kan və mə yəkun və mə ləm yəkun ya Əbəl Həsən. Bilirəm nə olub, nə olur, nələr olacaq. Ey Əbul Həsən, axırıncı cümləyə bax. Əl-mü'min yənzur bi nurillah. Deyib, bəlkə bu şiyələrdən birinin ürəyinə vəsvəsə düşər də necə olur? Hər şeyi bilir, indi də bilir. Ola bilər də. Ona görə deyir, mümin Allahın nuri ilə baxar. Əl-mü'min yənzur bi nurillah. Mömin Allahın nuru ilə baxır. Peyğəmbər nə buyurur?
Peygamber buyurur, qorxun müminin fərasətindən, çünki o baxanda Allahın nuru ilə baxır, düşünəndə Allahın nuru ilə düşünür. İmam Rıza sonra nə deyir? Deyir, bütün müminlərin hamısında olan nur tək bizdə var. Bunların hamısında olan bizdə var. İbrahim'de olan, Nuh'da olan hamısında bizdə var. Təsəvvür edin, bu xanımın evinə 300 nəfər hücum eləyib. Allah 300 nəfər. Evdə balaca uşaqlar, bağırtılar basıb hər yer. Bugündür. Qulaq asın, bax, bugün əsrdən sonra xanım Zəhra salamullah əleyhə şəhid olub, əsrdən sonra. Bu gecə isə dəfn olub, bu, bax, bu gecə dəfn olub. Əsrdən sonra şəhid olub. Adının qabağını səhv eləyərəm, Mirzai Şirazi. Orada səhv eləyərəm, adımda səhv eləyərəm. Hökmü verilmişdi, hökmü verilmişdi. Səhər edam olunmalıymış. İltimas elədim, deyir, təvəssül elədim. Bir anlıq məni yuxu apardı. Bir anlıq yuxuya getdim. Peyğəmbər gəldi yuxuma. Dedi, ay Şirazi, niyə Əliyə, Əmir-əl-Müminine təvəssül eləmirsən? Hər vaxt zalim əlinə düşdüz, Əli ibn Əbu Talibə təvəssül edin. Deyir, yuxuda dedim. Yuxuda dedim ki, mən o Mövlaya necə təvəssül eləyim bir halda ki, o özü zalim əlində bir çare qaldı. Özü zalim əlində bir çare qaldı. Yuxusuna baxa, Mirzanın, Şirazinin yuxusuna bax. Deyir, mənə dedi ki, iki nəfərin hərəmini, evinin içini, yoldaşını gözünün qabağında döyüblər. İki nəfərin. Biri İmam Zeynül Abidindir. Özü zəncirdə, baxın mənə bir dənə qulaqsın. Eşitməmsən, hə, bu məqtəli heç. Özü zəncirlərdə, arxada, xəstə, həyat yoldaşı, xanımı qabaqda. Diqqət eləyin. Xanımının uşağı da qucağında. Xanımının uşağı da qucağında. Gözü görə-görə xanımını vururlar. O xanım gah özün qorumalıdır dəvədən yıxılmasın. Gah uşağı qucağından düşməsin. Gah da çadrası başından düşməsin. Biri İmam Zeynül Abidindir, biri də Əmirül Müminin Əli ibn Əbi Talibdir. O məlun qapıya elə bir dənə təpik vurdu. Xanım qaldı qapı ilə divarın arasında. Mismar artıq batdı bədənə. Mismar bədənə batdı. Neynədi sonra? Summa dəfəəhu. Dəfəə itələməyə deyərlər. Yəni, gördü qaldı qapının arxasında, qara dala çəkilmədi. Neynədi? İtələdi qapını, sıxdı onu. Sıxdı, daha da sıxdı, daha da sıxdı. وَاسْتَقْبَلَتْهُ فَاتِمَ وَسَاحَتْ يَا أَبَتَا يَا رَسُولَ Qışqırdı atasını çağırdı, ata! Kömək elə mənə, ki gör məni nə hala qoyurlar. فَرَفَعَ السَّيْفِ Qılıncı qaldırdı.
Ve huve fî gımdihi. Kılınç gınındaydı. Fevece ebihi cembeha. Başladı kabırgalar, ne kabırgalar, ne kabırgalar. Ferefe assalt. Sonra kırmacı götürdü. Fezarebe bihi dira'uha. Kollarına, kollarına vurmaya başladı. Fesahet ya ebeta. Başladı kışkırmaya. Ay ata. Fevesebe Ali ibn-i Ebi Talib. Ali aleyhisselam özün sürətle getirdi. Fəəxəzə bitəlabi bi Ömər, tuttu onun yaxasından, summə həzzəhu çırptı yerə, fəzərəəhu yerdə onu sürüttü, və vəcəə ənfəhu burnun yerdə sürüttü, və rəqəbətuhu boynuna yumruqlar vurdu, və həmmə bi qətlihi ki, az qalmışdı, artıq ölürdü, fəzəkərə yadına saldı, nəyi yadına saldı? Qavlə Rəsulillah. Peyğəmbərin sözünü yadına saldı. Və mə olsahu bihi minə səbr və taət. Ki səbr və itaət eləməyi tapşırmışdı. Peyğəmbərə söz vermişdi ki, söz vermiş səbr eləyəcəyəm. Demişdi, Fatiməni vuracaqlar. Ürəyi getmişdi Əli əleyhissalamın. Üç dəfə ürəyi getmişdi. Ağırda dedi, dözərəm, səbr edərəm. Fəqalə. وَالَّذِي كَرَّمَ مُحَمَّدًا بِالنُّبُوَّةِ يَبْنَ سَحَاكِ And olsun Peygamberi Peygamberliğe seçen Allah'a Ay Sahak'ın oğlu لَوْلَا كِتَابٌ مِنَ اللّٰهِ سَبَكْ Eğer o kitabı yazı, o söz verme olmasaydı لَعَلِمْتَ أَنَّكَ لَا تَدْخُلَ لَا بِيْتِ Sen bilirsen ki benim evime kişiliğin çatmazdı girersen فَأَرْسَلَ Ömer يَسْتَغِيس Ömer kömək üçün adam göndərdim. Fə əqbələn nas, hətta o dəxəlud dar. Gəldilər, yıxışışdılar o cəmaat, o ordu. Hamısı girdi Əli əleyhissalamın evinə. Fə qalsəruhu, fə əlqovfi unuqhi. O qədər çoxaldılar, lakin Əli əleyhissalamla da elə də mücahidət eləyə bilmirlər. Neynədilər? Kəndirlər, nə qədər kəndir atıblar? Kəndirləri atdılar Əli əleyhissalamın boynuna, boğazına, belinə. Kəndirləri atdılar, tutdular Əli əleyhissalamın. Fi unuqihi həblən fəhavlət beynəhum və beynəhu. Fatimə qaldı. Bax indi sən. Fatimə qaldı. Əli əleyhissalamla onların ortasında qaldı. Qaldı onların arasında. İndə Babil beyt, evin qapı tərəfində. Fəzərəbəha qonfuz əl-mələ. Qonfuz vurdu onu, vurdu xanımı. Bissot qırmacla. Fəmatət həynə matət. Və innə fi əzudihə kəmislə dömlüt. Fatimə öləndə qırmacın yeri, qolbaq kimi. Qolbaq kimi qalmışdı Fatimənin əlində. La ilahə illallah. La ilahə illallah. Qolbaq kimi qalmışdı. Hə. Min zərbətihi lə'anəhullah. Fəəlcəəha. La ilahə illallah. La. Ən çətin yeri var burası da. Çal cəhla. Ay, əleyhissalamı tutublar, əleyhissalam tərpənə bilmir, dartırlar, əleyhissalamı aparırlar. Day, Fatiməni müdafiə eləyən yoxdur da, bildiniz? Day, kimsə əzlədi, Fatiməni müdafiə eləyə bilməyəcək. Əllərindən, belindən, ayaqlarından, boynundan, əleyhissalamı kəndirlə bağlayıb, sürüdə aparırlar. Fatimə qaldı tək. Həzrəti Fatimə qaldı tək. Neynədir bu? Fəəlcəəha ilə izadəti beytiha.
itələdi xanı Fatiməni, saldı evin küncünə. La ilahə illallah. Və dəfəəhə itəliyə itəliyə apardı. Fəkəssələ zilərhə qabırqaları sındırdı. Min cəmbihə fəəlqət cəninə min bətnihə Fatimənin balası qarnində sik doldu. Ələ lənətullah ələl qovmiz zalimin.